Bu vaxtı inqilab olan kimi Lenin çıxır hündür bir yerə. Qeydir cəmaata ki, bundan sonra yoldaşlar, siz gündə 8 saat işləyəcəksiniz, həftədə də 2 gün vuxadnoy, cəmaat əl çalır mı onun? Lenin deyir, bir az keçsin, 3 vuxadnoyumuz olacaq, gündə də 7 saat iş, cəmaat yenə əl çalır. Lenin davam eləyir ki, gün gələcək, həftədə cəmi 1 saat işləyəcəksiniz, cəmaat başlayır qışqırmağa ki, urra! Lenin üzün çörür Adel Kadrına, qeydir ki, ala, mən sizə demişdim bunlar işləyən dögürlər, küyə düşüb çox maaş zad verməyin bunlara, doğrudan da hələ oldu. Bunlar maaş vermedi, vidərədi ki, güya verir. Cəmaat da almadığın nəvəzin hökumətdən çırpışdırdı. Ancaq indi baxıram, bizim cəmaat yaman zəhmət keçdi. Udeyə hind arxında da pambıq əkiblər. Vahşi uran torpağı həmşə mümbit olub, hər şey biti burada. Havası da biraz dumanlı olardı. 120 kilo nedir ki, bu havanı süzütsəz, bilirsiniz, nə qədər pambıq yığa bilərsiniz?